Kanalımdan hərkəsə salam. Bugün mən sizə çox dadlı, ləzzətli, bol vitaminli olan vinaigrette salatının hazırlanma qaydasını göstərmək istəyirəm. Bu resepti sizlə bölüşmək istəyirəm. Ən çox sevdiyim salatlardan biridir və çox vitaminli salatdır. Həqiqətən də hazırlamaq lazımdır. Düşünürəm ki, bu salatı sevməyən olmaz. Demək, salatımızı hazırlamaq üçün bizə lazım olacaq kök, cəfəri, qırmızı lobya, çuğundur, kartoşka, qırmızı kələm turşusu, soğan, duz və yağ. Demək, ilk öncə demək, burada biz qaynatdıq kökümü, lobyamı, çuğundurumu və kartoşkamı yaxşı bir şəkildə qaynatdım. Qaynatdıqdan sonra, daha doğrusu doğradım, sonra qaynatdım. Və doğrayan zamanda çox xırda doğramaq lazım deyil. Ən azından lobyaların böyüklüyünə görə doğramaq lazımdır. İlk öncə neynirik? Bütün ərzaqlarımızı qarışdırma qabımızın içərisinə tökürük. Mən videom çox uzun olmasın deyə doğrama və qaynatma hissəsini göstərmədim. Onsuz da hamı bilir. Düşünürəm ki, hər kəsin də çox sevdiyi bir salatdır. Çox dadlı və çox vitaminli bir salatdır və çox bərəkətli bir salatdır. Yəni, mən nə qədər az hazırlamağa çalışsam da, yenə də çox alındı. Həmişəki kimi. Çünki bizdə ailə sayı az olduğu üçün çox hazırlaya bilmirəm yeməkləri. Amma nə qədər az hazırlasam da həmişə çox qalınır. Bəli, artıq burada 5-6 nəfərin rahat bir şəkildə yeyə biləcəyi salat var. Tökdük. Tökdükdən sonra üzərinə duzumuzu tökürük. Duzumuzu tökdükdən sonra isə üzərinə yağımızı tökürük. Üç xörək qaşığı yağ tökürəm. Tökdükdən sonra isə başlayıram yaxşı bir şəkildə salatımı qarışdırmağa. Salatımı yaxşı-yaxşı qarışdırdım. Çox dadlı, çox ləzzətli. Həqiqətən də mənim ən çox sevdiyim salatlardan biridir və ən əsası bol vitaminlidir, yəni xeyirli bir salatdır, hər biriniz hazırlayın. Ümumiyyətlə, vinaigrette salatlarının növləri, vinaigrette salatının daha doğrusu növləri çoxdur. Əgər bu reseptlə hazırlamamışsınızsa, bir dəfə olsun hazırlayın, nə qədər dadlı olduğunu özünüz görəcəksiniz. Və inanın ki, yedikcə yedirdəcək bir salatdır, yəni doymaq olmur. Həm görünüşü, həm ləzzəti. Çox, çox, çox gözəl. İnşallah ki, bəyənərək izləyəcəyiniz bir video olar, yararlı olar. Siz də hazırlayın. Hazırlayıb yeyən hər kəsə indidən xoş olsun. Kanalıma abunə olub, videomu bəyənsəz, like etməyi, mənə dəstək olmağı, gözəl-gözəl yorumlar yazmağı unutmursunuz. Və onu da deyim ki, kanalıma hər gün yeni-yeni abunəçilər gəlir və bu məni çox sevindirir. Və yeni gələn izləyicilərimə çox-çox təşəkkürümü bildirirəm. Kanaldan çıxmayın. Qalın, çünki daha gəzəl-gəzəl paylaşımlar edəcəm sizlər üçün. Sizlər üçün də yararlı olar inşallah. Növbəti paylaşımlarımda görüşənə dək özünüzə yaxşı baxın.